İyunun 14-ü Tərtər rayonu ərazisində qətl törədilib. Hadisə zamanı 1992-ci il təvəllüdlü Əliyev Abil Mətləb oğlu kəsici alətlə öldürülüb. Araşdırmalarla məlum olub ki, Abil Əliyev qardaşı 1991-ci il təvəllüdlü Əliyev Sədi Mətləb oğlu tərəfindən qətlə yetirilib. Sədi Əliyev polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə saxlanılıb. İki qardaş arasında ölümlə nəticələnən qanlı hadisə olduğumuz bu ərazidə, Sarzalı kəndinin girişində, bax gördüyünüz o ərazidə baş veribdir. Qardaşlar mübahisə etdikdən sonra bıçağa əl atıbdır. Nəticədə bıçaq zərbəsi alan qardaşlardan biri hadisə yerində həyatını itirib. Çox olubdur da belə mübahisələr aralarında. Mərhum da ki, içkili gəlibdir, aralarında nəsə münaqişə olubdur. O, biraz nalayiq ifadə işlədib mərhum. Ondan sonra başlayıblar, nəm deyib, gedək filan yerdə söhbət eləyək, biraz çəkilək kənarda, burada qonum qonşu var. Əlbəyaxa çıxıblar, birinci Abil bıçaq çəkib mərhum Sədinin üstünə, qardaşının. Özünü müdafiə üçün Sədi bıçağı yəni, tutmaq istəyəndə, fırlananda bıçaq girib Abilə. Faktla bağlı Tərtər rayon prokurorluğunda araşdırma aparılır.